Xarici ölkələrə səyahət etmək istəyənlər indi bu səyahət heç də uzaqda deyil. Əvvəllər maliyyə problemi var idisə, indi bunu dərd etməyə dəyməz, çünki kreditə turlar təşkil olunur. Turizm şirkətləri bu yeniliyi bir müddətdir ki, tətbiq edir. Kreditin şərtlərinə gəlincə, biz insanlara daha yaxşı şərait yaratmaq üçün bir neçə opsiyalardan istifadə edirik. Onlardan biri də kreditə turizm yollayışlarının verilməsidir. Turist gəlir bizdən öz yollayışını alır. Biz bu arada banka məlumat veririk. Sonradan isə turist bankla əlaqə saxlayaraq bankdan müəyyən faiz dərəcəsi müqabilində kredit götürür və bir il ərzində gedib turist səyahətinə gedəndən sonra, qayıdandan sonra o ödənişləri bir il ərzində banka ödəyir. Və bu da şərait yaradır ki, hər bir insan artıq turizm yollayışlarından istifadə edə bilsin. Şərtləri təxmini belədir ki, illik faiz dərəcəsi 24%-dir. 2000-dən 5000 arası kredit alına bilir və bankla bağlanan müvafiq müqaviləyə əsasən banka bu ödənişlər sonradan hissə hissə ödənilir 12 ay ərzində. Şərtlərə əsasən kreditlə tur paket əldə etmək istəyən şəxsin minimum 6 aylıq iş stajı olmalıdır. Kreditə səyahət paketi daşınar və daşınmaz əmlakın girovu, qiymətli kağızlar, müddətli və ya müddətsiz depozit, bankla zaimin arasında bağlanmış kredit müqabiləsinin qüvvədə olduğu dövrə əhatə edən və kredit borcunu ödəyəcəyinə dair təminat verən zaminli müqabiləsi əsasında verilir. Kreditin məbləği 2000 manata dək olduqda bir zamin, 2000 manatdan yuxarı olduqda isə iki zamin lazımdır. Zaminin aylıq əmək haqqı kredit üzrə ödəniləcək aylıq ümumi məbləğdən yuxarı olmalıdır. Kredit üçün müraciət ərizəsi, şəxsiyyəti təsdiq edən sənəd, iş stajı, vəzifəsi və əmək haqqı göstərilməklə iş yerindən arayış, əmək haqqı kartı üzrə son 3 aylıq dövriyyədən çıxarış və digər zəruri sənədlər tələb olunur. Bir neçə ay əvvəlcədən səyahətini təşkil etmək istəyənlər endirimdən yararlana bilər. Putyovkaları, yollayışları əvvəlcədən bir neçə ay öncədən alarkən siz daha çox belə deyək müəyyən faiz endirimlər ala bilirsiniz. Məsələn, hal-hazırda iyul ayına, avqust ayına, sentyabr ayına əgər kimsə putyovka alırsa, onlar 30-40 bəzən də 50%-ə qədər otelin qiymətindən endirim ala bilirlər. Və insanlar bəzən düşünürlər ki, mən 4 ay, 5 ay öncədən bu putyovkanı alıramsa, birdən nəsə baş verər, mən gedə bilmərəm, amma belə putyovkalar əksəriyyəti qaytarılmaz putyovkalar olur, cərimeli putyovkalar olur. Bu putyovkaları sığortalayırıq və əgər hər hansı bir səbəbdən turist gedə bilməzsə, o zaman sığorta şirkəti onun əvəzində bu cərimələri ödəyir. Qeyd edək ki, kreditə səyahət paketi yeni olduğundan bu yolla xaricdə dincəlmək istəyənlərin sayı da azdır. Bəziləri bu fürsətdən xəbərsiz olduğu üçün, bəziləri inanmadığı, bəziləri isə bankın faizini ödəmək istəmədikləri üçün bu imkandan yararlanmırlar. Nərmin Əhmədli, Əhməd Xəlilov, Yurd Xəbər.